Real TV-nin Amerika bürosu efirdədir. Hər vaxtınız xeyir olsun. Mən hazırda Vaşinqtonda yerləşən Amerika Birləşmiş Ştatları Azərbaycan Ticarət Palatasının binasındayım və bugün burada Azərbaycan xalçaları sərgisi keçirilir. Azərxalça Açıq Səhmdar Cəmiyyəti və ABŞ Azərbaycan Ticarət Palatasının birgə təşkil etdikləri əllə toxunulmuş Azərbaycan xalçalarından ibarət bir il davam edəcək sərginin açılışı oldu. Bugün sərgilənən xalçalar əsasən azərbaycanlı məcburi köçkün xanımlar tərəfindən işlənmiş xalçalardır. Bu, eyni zamanda ABŞ Azərbaycan Ticarət Palatası və Azərxalçanın Azərbaycanda qadınların rolunu möhkəmləndirilməsi ilə bağlı birgə proyekti kimi, eyni zamanda məcburi köçkün icmasının da gücləndirilməsi istiqamətində gördüyü birgə layihə kimi qiymətləndirilə bilər. Təbii ki, məqsəd odur ki, Azərbaycan mədəniyyətinin və Azərbaycan incəsənətinin ABŞ ictimaiyyətinə çatdırılması və bu mədəni incilərin kommersiyalaşdırılması prosesinə töhfə verməkdən ibarətdir. Qarabağ, Bakı, Quba, Şirvan və eləcə də Təbriz məktəblərinin nümunələri sərgiləndi. Biz istəyirik ki, növbəti bir il ərzində Azərbaycan xalçaları Vaşinqtonla bərabər Amerikanın digər şəhərlərində də sərgilənsin, ictimaiyyətə açıq olsun və Amerika ictimaiyyəti şan şöhrət alan Azərbaycan xalçalarını yenidən əldə etmə imkanı olsun. Yəni, xalçalar Azərxalça üçün, Azərbaycan üçün bir ixrac potensialı olan bir məhsuldur və biz də istəyirik ki, biz bundan istifadə edək, bu şansdan istifadə edək. ABŞ-ə gətirdiyimiz xalçalar hamısı yeni xalçalardır. Burada Qarabağ, Quba, Bakı, Şirvan, Təbriz, İrəvan, Gəncə xalçaları var. Amma üstünlüyü əsasən Qarabağ xalçaları təşkil edir və onların tarixinin daha qədim olmağı da bir şübhə deyil ki, onların tarixi qədimdir. Çünki burada bəzi xalçalar var ki, onların antik qədim versiyaları Metropolitan Muzeyində var, Tekstil Muzeyində var, Vaşinqtonda, yaxud Victoria Albert Muzeyində var. Biz onları yenidən cana gətiririk. Biz bugün Amerikada QRP sistemi ilə bu xalçaların satışını təşkil edirik. Bundan əlavə olaraq bizim dizaynlar, yəni çeşnilər elektron formatda, kompüterdə çap olunur. Biz hal-hazırda bütün istiqamətimizi yönəltmişik onlayn biznesə. Sərginin açılış mərasimində qonaqları Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı fövqəladə və səlahiyyətli səfiri Elin Süleymanov salamladı. Azərbaycan xalçalarının qədim tarixindən, bu sərginin əhəmiyyətindən danışaraq, səfir hər kəsi Azərbaycan xalçalarına tamaşa etməyə dəvət etdi. Sərginin açılış mərasimində 2015-2018-ci illərdə Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri olmuş Robert Sikuta da iştirak edirdi. O, Azərbaycan xalçalarını çox sevdiyini və hətta evində də Azərbaycan xalçalarının olduğunu söylədi. When Anne and I lived in Azerbaijan, we spent a lot of time in Biz Azərbaycanda yaşayarkən yoldaşımla içəri şəhərdə çox vaxt keçirirdik və xalçalara baxaraq zövq alırdıq. Xatırlayıram ki, Amerika Birləşmiş Ştatları səfirliyi xüsusi proqram çərçivəsində Qubada olmuşdu. Hər bir xalçanın ərsəyə gəlməsində bu sənəti yaşadan, ailə büdcəsinə öz əməyi ilə yardım edən xalçaçı qadınlar dayanır. Each piece of carpeting has a person, a number of people behind it. Bir daha qeyd edim ki, sərgi bir il boyunca ABŞ Azərbaycan Ticarət Palatasının Vaşinqtonda yerləşən inzibati binasında davam edəcək və Azərbaycan xalçaları eləcə də digər Amerika Birləşmiş Ştatları şəhərlərində də sərgilənəcək. Vaşinqtondan xüsusilə Real TV üçün.